Gürcüstandan Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə səfərə gələn bir qrup Azərbaycanlı Şuşa şəhərini ziyarət edib. Şuşanın tarixi yerlərini ziyarət edən soydaşlarımıza ətraflı məlumat verilib. Gürcüstan Ukrayna Universitetinin Azərbaycanlı professoru Mahmud Kamaloğlu Şuşada sonuncu dəfə 1976-cı ildə olduğunu və özünü qürurlu hiss etdiyini bildirib. Gürcüstanda yarım milyonu yaxın Azərbaycanlı yaşayır. Onların hər birinin arzusudur. Qurban kəsənlər oldu. Buraya gəlmək onların hər birinin arzusudur. Və bir şey də deyim ki, Qarabağın qələbəsində bütün kəndlər, yəqin televiziyada baxdınız, kütləvi informasiya vasitələri verdilər, sosial şəbəkələr verdi. Hər bir kənd ayrıca böyük bayram elədi. Öz deyilə belə bayram yox ha. 30 nəfərdən ibarət olan səfər iştirakçıları son olaraq Cıdır düzünə gəliblər. Burada da onlara ətraflı məlumat verilib. Xüsusilə Şuşanın işğaldan azad edilməsi uğrunda aparılan hərbi əməliyyatlar zamanı bu yerin əhəmiyyətindən söhbət açılıb. Gürcüstan parlamentinin deputatı Cəbrail Novruzoğlu Cıdır düzündə olmağı həyatında xüsusi əlamətlər gün hesab edib. 10 ildir ki, Marniyöldə Azərbaycan Dili Məktəbdə fəaliyyət göstərirəm. Həmişə, hər zaman dərslikdən uşaqlarımıza keçirdik Şuşa haqqında. Qədim Şuşa necə bizim olub, sonra necə işğal ediblər. Mən çox sevinirəm ki, bugün biz buradayıq. Torpağa ilk addım atanda təbii ki, biz duyğulandıq, sevindik, ağlamaq hissi gəldi bizə. Qeyd edək ki, səfər iştirakçıları növbəti gün Xankəndi və Ağdam şəhərlərində olacaqlar. Nurlan Rafiqoğlu, Elgün Gəncimsoy, Fəxri Məmmədov, Şuşa APA TV.